Marneolinin Bələdiyyə Məclisinin növbəti iclası keçirilib. İclasda Marneoli Bələdiyyəsi çərçivəsində gündəmdə olan 8 məsələ ilə birgə bələdiyyə kəndləri məsələsi müzakirə olunub. İclas zamanı Marneolinin Bələdiyyə Məclisinin məkan, ərazi planlaşdırma və infrastruktur komissiyasının sədri Adil Əliyev çıxış edərək, bələdiyyənin 5 kəndində infrastruktur layihələrinin nüsxələrinin təsdiqləndirilməsini tələb etdi. Adil Əliyevin qeyd etdiyinə görə Marneoli Bələdiyyəsinin 5 kəndində bu il infrastruktur layihələri həyata keçiriləcək. 2023-cü il 3 aprel məktubuna əsasən dövlət büdcəsinin Gürcüstan bölgələrində həyata keçiriləcək fondundan Marneoli Bələdiyyəsində maliyyələşdiriləcək layihələrin nüsxəsini təqdim edirəm. Belə ki, ayrılacaq məbləğlə Marneoli Bələdiyyəsinin 5 kəndində, Diogunisi, Kürtlər və Lecbəddin kəndində daxili yolların asfaltlanması, Xocorni və Ağkörpü kəndində isə daxili küçələrin reabilitasiyası həyata keçiriləcək. Nüsxə təsdiqləndikdən sonra layihənin həyata keçirilməsi baş tutacaq. Görüşə Marneolinin bələdiyyə sədri Amiran Georgadze və onun müavinləri, bələdiyyə məclisinin şöbə rəhbərləri, Marneoli bələdiyyəsi merinin inzibati vahidliklərindəki nümayəndələri və deputatlar qatılmışdılar. Müzakirəyə çıxarılan məsələlərin hamısına müsbət qərar verilib. Bugün Marneoli Bələdiyyəsi Sakrebulosunun növbəti iclası keçirildi. İclasda 8 məsələyə, Marneoli Munisipalitetinin 2023-cü il büdcəsinin təsdiqlənməsi haqqında, Marneoli Munisipalitetinin Sakrebulosunun 2022-ci il 29 dekabr 30 nömrəli qərarına dəyişiklik daxil edilməsi haqqında, Marneoli Munisipalitetinin meriyasının ştat nüsxəsinin təsdiqlənməsi və meriyanın vəzifəli şəxslərinin, meriyanın peşəkar dövlət işçilərinin və inzibati müqavilə əsasında işləyən şəxslərin əmək haqlarının miqdarının müəyyənləşdirilməsi haqqında. Marneoli Munisipalitetinin Sakrebulosunun 2021-ci il 9 fevral 8 nömrəli qərarına dəyişiklik daxil edilməsi barədə, Marneoli Munisipalitetinin meriyasına əmək müqaviləsi ilə işə qəbul edilmiş şəxslərin sayının və onların əmək haqqı miqdarının razılaşdırılması haqqında, Marneoli Munisipalitetinin Sakrebulosunun 2021-ci il 17 mart 12 nömrəli sərəncamına dəyişiklik haqqında, Gürcüstanın dövlət büdcəsində nəzərdə tutulmuş Gürcüstanın regionlarında həyata keçiriləcək layihələrin fondunda maliyyələşdiriləcək layihələr haqqında, Marneoli şəhərində Riverside Marneolinin mülkiyyətində olan torpaq sahəsində çoxmərtəbəli binanın inşası məqsədi ilə məsələnin plan detallarının razılaşdırılması haqqında, kəndə dəstək proqramı çərçivəsində iki layihənin dəyişdirilməsi tələbi haqqında mövzular müzakirə olunaraq hamısına müsbət qərar qəbul edildi.